Bu romanın qalasıdır. 12-ci əsrdə inşa edilmiş bu qala 9 əsr keçməsinə baxmayaraq, insanları öz gözəlliyi və möhtəşəmliyi ilə valeh etməkdədir. Və əsrlər bundan öncə olduğu kimi insanlar gözəllik və möhtəşəmlik axtarışındadır. Tanış olun, Porsche Cayenne Turbo. Yaranan hər bir şey ölümə məhkumdur. Və yalnız ən möhtəşəm yaradılışlar əsrlərlə yaşayacaq. Hətta yalnız idman kupelərinin fanatları belə Cayenne Turbo-ya biganə qala bilməz. Yeni Cayenne crossover haqda stereotipləri dağıdır. Çünki Cayenne modellərinə dək bir fikir mövcud idi. Crossoverlərdə sürət vacib deyil. Crossoverin rahatlığı və komfortu önəmli deyil. Əsas odur ki, crossover sedandan daha tutumludur. Lakin Porsche Cayenne bu qaydaların yanlış olduğunu sübut etdi. Hətta əsrlər sonra yeni nəsil crossoverlərin yaranma tarixinə qaydanda Cayenne-i bu inqilabın tək rəhbəri adlandıracaqlar. Bu yeganə avtomobildir ki, özündə ağla sığmaz surəti və inanılmaz komfortu cəmləyir. Yeni Cayenne emosiya partlayışı yaradır. 4,8 litr həcmində olan V8 turbo mühərriki 500 at gücündədir. Avtomobili isə tamamən dəyişilib. Xarici görünüşündəki brutallığa eksklüzivlik əlavə olunub. Salon Panamera üslubundadır. Ümumilikdə isə avtomobil əvvəlki modeldən daha yığcam görünür. Lakin bu belə deyil. Avtomobilin uzunluğu 5 cm, eni isə 2 cm artıb. Təkər bazasının 4 cm artması nəticəsində Cayenne sinifinin ən geniş salonuna malik olub. Arxa sərnişinlərin ayaqları üçün indi daha çox yeri var. Arxa oturacağın özü də önə və arxaya tənzimlənir. Sürət qutusunun dəstəyi yuxarıya doğru yerini dəyişib. Sükan çarxının diametri isə kiçilib və onu idarə etmək daha rahat olub. Bütün bunlar Cayenne-də yolsuzluq avtomobilinin komfortunu və idman avtomobilinin dinamikasının birləşməsinə maneə yaratmır. Salon işləməsi ən sərt tələblərə cavab verir. Hətta 1000 wattlıq akustik sistemin səsi belə salonda heç bir əsmə və ya vibrasiya yaratmır. Mühərriklə tandemdə çalışan 8 pilləli avtomatik sürət qutusu iti reaksiyası və rəvan ötürmələri ilə seçilir. Tam çəkimli Cayenne-in askıları tamamən elektronikaya tabidir. Ona görə də döngələr zamanı əyilməni və kifayət etməyən dönmə bucağını unutmaq olar. Bu göstəricilər sayəsində Cayenne birinci olmağa məhkumdur. Ünvan Mikayıl Əliyev küçəsi 7, Porsche Bakı mərkəzi. Əlaqə telefonları 012-511-3344, 050-511-3344.